нас был замечательный актер Сергей. Birçok tamaşalarda rol almış güzel aktyor. Xalq artisti adına iki dəfə layiq görülmüş Sergey Yakuşev o dövrdə Mədəniyyət Evində Dram Dərnəyinə rəhbərlik edirdi. Gənc artistlər Sergey Yakuşevə Heydər Əliyev barəsində suallar verirlər. Sergey Yakuşev gənclərə Heydər Əliyevin Dram Dərnəyinə gəlməsindən, tamaşalarda rol almasından danışır. Onun teatr olan sevgisi məncə bütün həyatı boyunca davam edib. Heydər Əliyevin xatirəsi hamımız üçün çox əzizdir. Onun uzaq görənliyi, Qarabağın qaytarılmasına olan inamı heyrət doğurur və danılmazdır. Ümidimizin bitdiyi vaxtda o bizim Qarabağa qayıtmağımıza inanırdı. Удивительная вера о том, что мы вернемся в Карабах. İşğal olunmuş torpaqların hamısı azad olunacaq. Nəyin bazını olur olsun, azad olunacaq. Sizin hər biriniz öz doğma torpağınıza, öz evinizə, öz obanıza qayıdacaqsınız. Və sizlə birlikdə biz sizin dədə-baba yerlərinizi, torpaqlarınızı yenidən canlandıracağıq, yenidən dirkəldəcəyik, yenidən quracağıq. Biz bu arzumuza çatacağız. Mütləq çatacağız.